Cəlilabadda istixana şəraitində yetişdirilən çiyələyin yığımını başa çatdıran fermerlər artıq sahələrin məhsulunu toplamağa başlayıblar. Ötən illərlə müqayisədə bu il məhsullarlı bol olsa da fermerlərin narazı salan məqamlar da var. İstixanalarda becərilən çiyələyin satışı başa çatandan sonra növbə açıq sahələrdə yetişən çiyələklərə çatıb. Fermerlər bir neçə gündür ki, məhsul yığımına başlayıblar. Bu il sahələrdə bol məhsul olsa da, qiymətlər o qədər də ürək açan deyil. 70-80 qəpik kilo yarımlıq vedrələr satışımız olur. Demək olar ki, həmin bu qiymətlər heç bizim bu günləri qoyduğumuz xərclərimizi ödəməyə, yəni öhdələyə bilmir. Xarici bazara çıxış olmadığı üçün hələ ki məhsul ölkə daxili bazarlarda satışa çıxarılır. Daxili bazarlarda kiloqramı 1 manat 50 qəpiyə satılan məhsul yerində müştəriyə 80 qəpiyə təklif edilir. Alıcılar isə əsasən ətraf rayonlardan gələn müştərilərdir. Hara aparırsınız? Biləsvar bazarına. Gündə nə qədər aparırsınız, nə qədər alırsınız? Gündə elə vaxt olur 150-200. Bazarın gedişatına baxır da, yəni bazarda satışmağına baxır, biliyorsan marketler götürməyinə baxır. Məsələn, elə gün olur market götürür 10 dənə, elə gün olur 15 dənə. Fermer Elçin Cahangirov bu ilki mövsümü çiyələ təsərrüfatları üçün əlverişli hesab edir. Kollar xəstəliyə tutulmadığı üçün çəkilən zəhmət də az olub. May ayında kütləvi yağış olanda bizim boz sürmə dediyimiz xəstəliklə əmələ gəlir. Bu illəri onlar olmadığı üçün məhsuldarlığımız yaxşıdır. Hələ ki, heç bir xəstəliklə yanı rastlaşmamışıq. Hazırda mövsümün sonuna kimi fermer hər hektardan 30-40 ton arası məhsul götürəcəyi qənaətindədir. Təsərrüfatçı bildirir ki, bazarın tənzimlənməsi müştərilərin alıcılıq qabiliyyətindən asılıdır. Alıcılar çox olarsa, məhsul satışı stabilləşəcək, qiymətlər də ürəyəçən olacaq. Aytən Sakit qızı Elşən Feyzullayev, Zahid Aydınoğlu, Cəlilabad.